Salamlayırıq sizləri, dəyərli izləyicilər. Zəngəzur TV-nin bugünə olan əsas xəbər buraxılışını mən Çinar Hüseynovanın təqdimatında izləyirsiniz. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Xocalıya növbəti köç karvanı yola salınıb. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət köç karvanı mayın 29-da Bakı şəhərinin Qaradağ rayonundan yola salınıb. Bu mərhələdə Xocalıya 24 ailə, 88 nəfər köçürülüb. Doğma yurda qayıdan Xocalı sakinləri hər tərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə Prezident İlham Əliyev və birinci vice-prezident Mehriban xanım Əliyevaya təşəkkür ediblər. Onlar həmçinin torpaqlarımızı işğaldan qurtaran rəşadətli Azərbaycan ordusuna, qəhrəman əskər və zabitlərimizə minnətdarlıqlarını bildirib, bu yolda canlarından keçən şəhidlərimizə rəhmət, ailələrinə səbir diləyiblər. Xatırladaq ki, indiyədək Xocalıda 44 ailənin 169 nəfərin daimi məskunlaşması təmin edilib. Bütün Qarabağ və Şərqi Zəngəzur çox möhkəm istehkam zonası olacaq. Bunu Prezident İlham Əliyev Xocalı sakinləri ilə görüşündə deyib. Bugün hərbiçilər üçün də inşa edilmiş evlərlə də tanış oldum. Bütün Qarabağ və Şərqi Zəngəzur çox möhkəm bir istehkam zonası olacaq və burada artıq bu istiqamətdə işlər görülür ki, Azərbaycan xalqı əbədi əmin olsun. Bir daha bu faciələr bizim xalqımızın başına gəlməyəcək. Bugün bax burada, Xocalıda, cəmi 8 ay ərzində bərpa edilmiş Xocalıda görüşməyimiz əlbəttə ki, xüsusi məna daşıyır. Məhz müstəqillik günündə mən sizinlə yenidən görüşmək istəmişəm. 3 ay bundan əvvəl, fevralın 26-sında hər birimiz üçün faciəli gündə Xocalıda memorial kompleksin təməlini qoyduq. Bugün isə artıq Xocalılar qayıdır və şəhər də göz oxşuyur, dövlət başçısı qeyd edib. Əziz izləyicilər, indi isə dünyada baş verən siyasi xəbərlərə nəzər salırıq. ABŞ Dövlət Departamenti, Gürcüstan Dövlət Departamenti tərəfindən xarici təhsilin şəffaflığı haqqında qanunun yekun olaraq qəbul edilməsini qınayıb. Bu barədə Dövlət Departamentinin nümayəndəsi Matthew Miller bildirib. Onun sözlərinə görə, ABŞ Gürcüstan parlamentinin sözü gedən fəaliyyətlərini tənqid edir. Hakim Gürcü Arzusu Partiyası bu qanunu qəbul edərək, ölkəni Avropaya inteqrasiya yolundan daha da uzaqlaşdırdı və qanuna etiraz etmək üçün həftələrlə küçələrə axışan Gürcü xalqının Avro-Atlantik istəklərinə məhəl qoymadı. Həmçinin qeyd olunub ki, hakim partiyanın addımları və qərb əleyhinə ritorikası Gürcüstanın demokratik kursuna təhdid doğurur. Xatırladaq ki, mayın 14-də Gürcüstan parlamenti xarici təhsilin şəffaflığı haqqında qanunu 3-cü oxunuşda qəbul edib. Sözü gedən qanun xaricdə mayilləşən və qeyri-hökumət təşkilatlarının kütləvi informasiya vasitələrinin xüsusi reyestrdə qeydiyyata alınmasını və illik bəyannamələrin doldurulmasını nəzərə tutur. Qanun layihəsinin parlamentdə müzakirəyə çıxarılması ölkədə kütləvi etiraz aksiyalarına və etirazçılarla polis arasında qarşıdurmalara səbəb olub. Gürcüstan prezidenti Salome Zurabişvili isə ölkədə etirazlara səbəb olan bu qanuna veto qoyub. Mayın 28-də isə Gürcüstan parlamenti Zurabişvilinin qanuna veto qoymasını səs çoxluğu ilə ləğv edib. Ermənistanda Rusiyanın birinci telekanalının yayımı dayandırılıb. Bu barədə ölkənin Yüksək Texnologiyalar və Sənaye Naziri Mixitar Aryapetyan məlumat verib. Onun sözlərinə görə, televiziya şirkəti müqavilə öhdəliklərini yerinə yetirməyib və il yarımdır ki, borçları yığılıb. Aryapetyan vurğulayıb ki, yayım müvəqqəti olaraq dayandırılıb. Həmçinin xatırladaq ki, Nikol Paşinyan mayın 7-sində İravanın tələblərinə məhəl qoymadığı təqdirdə ölkədəki Rusiya telekanallarının bağlanacağını bildirmişdi. Müzik
Əziz izləyicilər, ölkədə baş verən əsas xəbərlərlə buraxılışımızı davam etdiririk. Ötən gecə Abşeron rayonu Masazır qəsəbəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə nəticəsində 58 yaşlı qadın avtobusun altında qalaraq həyatını itirib. Əliağa Vahid küçəsindən Qurtuluş 93 yaşayış massivi istiqamətində hərəkətdə olan 525 saylı xətt üzrə Daiva markalı marşrut avtobusu piyadanı vurub. İsmail Ramazanovun idarə etdiyi avtobusun altında qalan qadın ağır xəsarətlərlə Abşeron rayon mərkəzi xəstəxanasına çatdırılıb, lakin onun həyatını xilas etmək mümkün olmayıb. İlkin araşdırmalardan sonra ölən qadının 1966-cı il təvəllüdlü Reyhan Boran qızı İmanov olduğu müəyyən edilib. Faktla bağlı Abşeron rayon polis idarəsində cinayət işi başlanıb, araşdırmalar aparılır. Əziz izləyicilər, bugün olan xəbər buraxılışımız sona çatdı. Ölkədə və dünyada baş verən ən son xəbərlər gündəmini izləmək üçün kanalımıza abunə olub bizi izləməyi unutmayın. Sabah eyni vaxtda yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.